Topaz Premier Ligasının 2016-2017-ci illər mövsümünün ilk turunun püşkətmə mərasimi keçirilib. AFFA-nın konfrans alanında təşkil olunan tədbirdə Peşəkar Futbol Ligasının prezidenti Ramin Musayev, klub nümayəndələri və jurnalistlər iştirak ediblər. Liqanın prezidenti Ramin Musayev bildirib ki, ilk dəfə olaraq ölkə çempionatının püşkətməsi televiziya vasitəsilə canlı şəkildə efirə verilir. Qeyd edilib ki, ötən mövsüm çempionatın oyunları yüksək səviyyədə yayımlanıb. O, yeni mövsümdə bəzi yeniliklərin olduğunu da vurğulayıb. Diqqətə çatdırılıb ki, bu mövsüm əvvəlki çempionatlardan daha gərgin və maraqlı keçəcək. 8 komandadan ən azı 6-sı Avrokuboklar uğrunda mübarizə aparacaq. Legionerlərə görə ödənilən rüsum azaldıb. Bu, klublara kömək xarakteri daşıyır. Qərarı alınıb ki, futbolçuların maykalarında oyuncuların adları doğma dilimizdə yazılsın. Ramin Musayev AFFA rəhbərliyinin hakimlərin inkişafı üçün lazım olan şəraiti yaratdığını da deyib. Daha sonra püşkətmə mərasimi keçirilib. Cabir Məmmədov, Ergün Vidadoğlu, Orxan Elxanlı, Səs TV.